Gəlmək olar? Gəl, gəl. Hər vaxtın xeyir. Hər vaxtın xeyir. Rəhman qardaş, sənin haqqında o qədər yaxşı şeylər eşitmişik. Oğlumuzdan ötürü gəlmişik. Gəl də keç içəri. Gəl görək kimdir orada? Üzü var ki, gəlsin. Salam. Getdik. Yenə sənsən. Bugünkünə görə xəcalət çəkim. Yaxşı, məndən nə istəyirsiniz? Top kimi uşağı idi. Birdən-birə arıqlamağa başladı. Vallahi həkimlərə gedib gəlməkdən bir təhər olmuşam. Hə, dava dərmanın köməyi olmur. Neçə dəfə xəstəxanada yatıb. Yaxşı olur, amma bir aydan sonra yenə həminki kimi. Boğazından bir tikə yemək keçmir balamın. Dedik bəlkə sən bizim dərdimizi əlac eləyəsən.